Navimax, sevdikləriniz daim yanınızda. Salam əziz dostlar, bugün informasiya yayıldı ki, taksi sürücülərinin tibbi müayinədən keçirilməsi barədə tapşırıq verilib və onlar üz tutublar tibb məntəqələrinə tibbi müayinədən keçməyə. Aidiyyəti qurum bunu təkzib edib, belə bir hal yoxdur. Ancaq nəzərə almaq lazım ki, yanvarın birindən bu qaydalar qüvvəyə minib. Zaten taksi sürücüləri gündəlik tibbi müayinədən keçməlidirlər. Amma burada iki ayrı-ayrı məsələ var. Tibbi müayinə başqadır, sağlamlıq haqqında arayış başqadır. Tibbi müayinədən o adam keçir ki, artıq sağlamlıq haqqında arayışı alıb, taksi sürücüsü kimi bu adam qeydiyyata düşüb və artıq gündəlik tibbi müayinədən keçməklə taksi xidməti göstərir. Bizim problemimiz bu müayinədən deyil, bizim problemimiz sağlamlıq haqqında arayışlandır. Bu arayışı da poliklinikalar bazarda göy-göyərti satdıqları kimi sanki o formada yanaşıb pulla satırlar. 80 manat, 100 manat. Bu doğru yanaşma deyil, problemin kökü poliklinikalardadır. Biz neçə gündür, neçə aydır, neçə ildir danışırıq bu barədə ki, poliklinikalarda bu məsələyə nəzarət olunmalıdır. Hansı formada nəzarət olunmalıdır? Bunu Səhiyyə Nazirliyi də çox yaxşı bilir, güc orqanları da çox yaxşı bilir. Bir neçəsini həbs edirsən, otaqlarına kamera qoyursan, şəffaf şəkildə prosesin həyata keçirilməsini tələb edirsən və bununla da məsələ həllini tapır. Yox, indi onların maaşı azdır, dolana bilmir, bu başqa məsələdir. Zəhmət çəksinlər, maaşlarını artırsınlar və yaxud da onsuz da sağlamlıq arayışı dövlət rüsumu ilə hesablanır. Yəni, təxminən 40 manat civarında dövlət rüsumu var. İndi bu həkimlər də 40 manat da qoyub üstünə 80 manat, 100 manat pul alırlar. O rüsumdan onların maaşına faiz hesablansın, nə inəlləri eləsinlər, onlar da həvəslə işləsinlər, rüşvət almasınlar. Axı, yolda o narkoman taksi sürücüsünün, dəli taksi sürücüsünün öldürdüyü vətəndaşlar arasında, kobudluq göstərdiyi sərnişinlər arasında elə o həkimlərin də qohuma arabələri var. Necə onlar vicdanlarına sığışdırıb belə şeylər edirlər? Yəni, bu müayinənin kökü taksi sürücülərinin tapşırıqla harası getməsində deyil. Kökü onu müayinə edən həkimdədir, poliklinikadadır. Problem buradadır, bundan yapışmaq lazımdır, bunun üzərinə getmək lazımdır. Dünən baş prokuror Kamran Əliyev də müsahibəsində qeyd elədi ki, bəli, burada qanunda hansısa formada boşluqlar var, negativlər var. O boşluqlar ola bilsin qanunvericilik səviyyəsində boşluqdur, amma negativ odur ki, poliklinikada həkimlər pulla satırlar bunu, açıq demək lazımdır. İstənilən poliklinikada bir əməliyyatçı bu prosesi tam şəffaf şəkildə aşkarlaya bilər. Adi bir sürücü qismində daxil olsun poliklinikaya, sağlamlıq haqqında arayış istəyirəm desin, görsün başına nələr gələcək. Ondan sonra işin kökünü kəsmək mümkündür. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.